Hər birinizi xoş gördük. Hörmətli kanal izləyicilərimiz, 46 min manatdan təklif olunan gözəl bir iki otaqlı evimizin təqdimatındayıq. Hörmətli izləyicilərimiz, həyətyanı sağ göz oturub durmaq üçün kifayət qədər ərazisi var. Marşrut xətti ilə maksimum arası 100 metr məsafədir. Bütün kommunallar var və daimidir. Hər birisi daimidir. Evin də kupçası var ki, dövlət ipotekasına da yararlıdır. Yəni daxili kredit deyil. Kombi üçün bu hissədə yarıb kommunallar hər birisi yaxınlığındadır. Daxil olan evimizin iç sahəsinin təqdimatına. Evimizə daxil olarkən belə bir dəhliz bizi qarşılayır. Otaqlara bölgü dəhliz vasitəsilə də gördüyünüz kimi bu tərəf bu hissədə yerləşir evimizin yataq otağı. Baxın belə bir yataq otağı var, döşəmə taxta poldur, səliqəli bir evdir. İndicə təmirdən çıxdı. Bu hissədə yerləşir qonaq otağı. Burada yerləşir mətbəx. Bütün kommunallarda mətbəxdə təchiz olunub, aynaların hər birisinin qarşısı açıqdır. Və sanitar qovşaq. Sanitar qovşaq genişdir, dəyərli izləyicilərimiz. Xatırladım ki, sanitar qovşağının əşyaları da, yəni aksesuarlar da quraşdırılıb, tam hazır şəkildə alıcısına təhvil veriləcək. Abşeron rayonu Masazır qəsəbəsi 569 nömrəli marşrut xəttinə maksimum dediyim kimi 100 metr məsafədə 051 635 17 97 nömrəmizlə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm.